İmişlidə 6 otaqlı fərdi yaşayış evi yanıb. Hadisə ötən gün Gülsura Yusufovaya məxsus fərdi yaşayış evində baş verib. Alov qısa müddətdə bütün otaqları bürüyüb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin İmişli rayon yanğından mühafizə hissəsinə məxsus yanğın söndürən maşınları və canlı qüvvəsi cəlb olunub. Xəsarət alanı olmasa da ümumi sahəsi 168 kvadrat metr olan evin 90 kvadrat metr içindəki əşyalarla birlikdə yanaraq yararsız hala düşüb. Yanğının ətrafdakı evlərə keçməsinin qarşısı alınıb. Faktla bağlı araşdırma aparılır. Xanım Nağıyev, İlkin Adıyev, Mübət Məmmədov, Azərtac, İmişli.